Xaçmazda Bakı-Qusar və Bakı-İsmayıldı marşrutu üzrə Mən Azərbaycan Vətəndaşıyam adlı təbliğat-təşviqat kampaniyası çərçivəsində brainring baş tutub. Gənclər və İdman Nazirliyinin təşkilatçılığı ilə həyata keçirilən kampaniya üzrə Xaçmaz məktəbliləri biliklərini sınayıb. İştirakçılara Azərbaycanın tarixini, mədəniyyətini, adət və ənənələrini əks etdirən suallar təqdim olunub. 4 komandanın yarışdığı brainringdə qalib olan komanda Bakıda keçiriləcək final mərhələsinə vəsiqə qazanıb. Yarış yaxşı idi, B qrupunda iştirak edik və qazandıq. Bizim komandada düşünürəm ki, hər şey yaxşı idi, yəni uşaqlar da yaxşı cavab verə bilirlər və belə yarışların keçirilməsi mənim fikrimcə çox yaxşıdır. Gənclərə belə fürsətlərin verilməsi təbii ki, çox mükəmməl bir seçimdir. Bir gənc olaraq brainlərdə yarışmaq hər kəs üçün bir fəxirdir. Azərbaycanın adını yüksəltmək və onun haqqında dərinə məlumat toplamaq. Biz burada elə bil ki, komandanı təmsil edirik, yəni A qrupunda iştirak elədik. Düz o qədər uğurlu nəticə əldə etməsəydi, biz həmişə uğurlu nəticələr əldə etmişik və razıyam ki, belə yarışlar çox keçirilsin. Mən Azərbaycan Vətəndaşıyam adlı təbliğat-təşviqat kampaniyasının şimal bölgəsində ilk dayanacağı Şabran olub. Burada nazirlik rəsmiləri və məktəblilər Şəhidlər Xiyabanında iməclik keçirib. Növbəti günlərdə nümayəndələr Quba və Qusar məktəbləri ilə tolerantlıq və gənclik mövzusunda diskussiya təşkil edəcək. Məqsədimiz odur ki, gənclərdə vətənpərvərlik tərbiyəsini yüksəltmək, onlarda Azərbaycana olan sevgisini, vətənə olan məhəbbətini daha da artırmaq, vətəndaşlıq hissini yüksəltmək, onlarda vətəndaşlıq mövqeyini daha da dərindən dərk etmələrinə öz köməyimizi göstərməkdir. Brainringdə iştirak edən məktəblərə Azərbaycan haqqında məlumatların yer aldığı kitab, diplom və həvəsləndirici hədiyyələr təqdim olunub. İlahə Məmmədova, Elmar Nəbiyev, Xaçmaz.